Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Teleaparıcı prodüser Tarık Əliyev ilk dəfə bacısı ilə görüntülərini izləyiciləri ilə bölüşüb. Milli Az Yeni Sabah Az'a istinadən xəbər verir ki, o Fatimə ilə fotosunu sosial şəbəkə hesabında paylaşaraq yazıb. Allah bütün övladları xoşbəxt görməyi nəsib etsin. Allah bütün bacıları qorusun, mənim bacılarımı da. İnşallah Fatiməni xoşbəxt görüm. Tolikin digər bacısı Esmira Amerikada yaşayır. Bir dəfə canlı yayımda Esmiranı göstərən aparıcı bildirib ki, onlar eyni ananın övladları olmasalar da çox mehribandılar.